hal-hazırda kiber təhlükəsizliyi bütün şirkətlər üçün, bütün qurumlar üçün nömrə bir prioritetdir. Bu tək Azərbaycanda deyil, bütün dünyada belədir və bunu nəzərə alaraq hətta Microsoft korporasiyası növbəti 5 ildə bu sahəyə 20 milyard investisiya yatıracağını vəd edibdir. Bildiyiniz kimi hal-hazırda kiber təhlükələr, kiber risklər həddən artıq çoxalmışdır. Və bu son 44 günlük müharibədən sonra da biz bu kiber təhdidləri, kiber təhlükələri görməkdə davam edirik. Müharibə adi cəbhədə bitsə də kiber mühitdə davam edir və buna görə də ölkəyə çoxlu sayda kiber təhlükəsizlik mütəxəssisləri, kiber təhlükəsizlik həlləri vacibdir. Bu istiqamətdə ölkədə keçirilən tədbirlərin çox böyük əhəmiyyəti vardır. Hal-hazırda qarşıdan gələn kiber təhlükəsizlik günləri tədbiri də belə faydalı və əhəmiyyətli tədbirlərdən biridir. Tədbirin təşkilatçılarına, o cümlədən iştirakçılarına dərin təşəkkür edirəm. Bu tədbirdə biz də yaxından iştirak eləyəcəyik və iştirakçılara maraqlı, bu istiqamətdə faydalı məlumatlar verməyə çalışacağıq. Gözləntimiz odur ki, bu tədbirdən sonra gənclərin, sahə mütəxəssislərinin kiber təhlükəsizliyi haqqında məlumatı artacaq və onlar bu istiqamətin nə qədər önəmli, nə qədər əhəmiyyətli olduğuna bir daha əmin olacaqlar.